Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncamları ilə Səhiyyə Nazirinin müavinləri vəzifələrindən azad olunublar. Qazetaz xəbər verir ki, sərəncamlarla Nigar Ramiz qızı Əliyeva, Elsəvər Məmmədoğlu Ağayev, Rahim Rafailoğlu Əliyev, Viktor Kərimovic Qasımov işdən çıxarılıblar. Prezidentin digər sərəncamları ilə Səhiyyə Nazirinə 3 yeni müavin, İlqar Əbülfəzoğlu Qasımov, Nadir Azəroğlu Zeynalov və Rasim Miskinoğlu İsmailov təyin olunublar. Meta Platforms Incorporation səhmlərinin bir gündə rekord ucuzlaşması nəticəsində Mark Zuckerberg cümə axşamı günü 29 milyard dollar itirib. Qazetaz xəbər verir ki, milyarder Jeff Bezos isə əksinə, Amazon səhmlərinin bahalaşması hesabına sərvətini 20 milyard dollar artırıb. Metanın səhmləri 26% və ya 200 milyard dollardan çox ucuzlaşması nəticəsində onun təsisçisi və baş icraçı direktor olan Zuckerbergin sərvətinin 85 milyard dollar səviyyəsinə enməyi deyilir. Zuckerberg əvvəllər Facebook kimi tanınan texnoloji nəhəngin təxminən 12,8%-nə sahibdir. Yaxın günlərdə orta aylıq əmək haqqındakı artım faizinin elan olunacağı gözlənilir. Eyni zamanda əmək pensiyalarının həmin faizə indeksasiya olunacağı da bildirilir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Uqar Bayramov media açıqlamasında bildirib ki, mövcud qanunvericiliyə əsasən pensiya indeksasiya olunduqdan sonra artımlar həmin ilin ilk ayının pensiyasına da şamil olunacaq. Deputat qeyd edib ki, indeksasiyayla bağlı qərarın yanvarın sonu və ya fevralın əvvəlində verilməsinə baxmayaraq, pensiyalar əvvəlki ildə orta aylıq əmək haqqındakı artım faizinə indeksasiya olunur. Ona görə də rəsmi orta aylıq əmək haqqındakı artım faizi Dövlət Statistika Komitəsi tərəfindən birinci ayın sonunda və ya ikinci ayın əvvəlində elan olunur. Burada bir ay fərq var. Buna rəğmən qanunvericiliyə əsasən ilk ayda indeksasiya olunmalı və verilməlidir. Bayramov bildirib ki, artıq yanvar ayının pensiyaları ödənilib. Ona görə də mövcud qaydalara əsasən, fevral ayında pensiyalar verilən zaman yanvar ayındakı artım fevral ayındakı pensiyaya əlavə olunmalıdır. Fevral ayında veriləcək pensiya artımı ilə birlikdə vətəndaşlara təqdim olunacaq. Qeyd edək ki, 2022-ci ilin əvvəllərində ölkəmizdə əmək pensiyasının minimum məbləği 200 manatdan 240 manata çatdırılıb və həmin məbləğdən aşağı olan pensiyalar artırılaraq 240 manata çatdırılmaqla ödənişi təmin olunub. Bugün Gürcüstanın eks-prezidenti Mikhail Saakashvilinin dövlət sərhədini qanunsuz keçməsi ilə bağlı cinayət işi üzrə növbəti məhkəmə prosesi keçiriləcək. Qazetaz xəbər verir ki, iclas Tbilisi şəhər məhkəməsində saat 11-ə təyin olunub. Mikhail Saakashvilinin prosesdə iştirak edəcəyi gözlənilir. Sabiq dövlət başçısının tərəfdarları məhkəmə binası qarşısında aksiya elan edib. İclasda ittiham tərəflərinin dəlillərinə baxılacaq və bir neçə şahid təqdim olunacaq. İş üzrə son məhkəmə prosesi bu ilin yanvarın 13-də baş tutub. Qeyd edək ki, Saakashvili ötən ilin sentyabrın 28-də Gürcüstana qeyri-qanuni yolla daxil olub və oktyabrın 1-də Tbilisidə saxlanılıb. Onun ölkəyə gizli yolla gəlməsi ilə bağlı saxlanılan daha 4 nəfər bu ilin yanvarın 20-sində Girov müqabilində azadlığa buraxırılıb. Keçmiş prezident hazırda Rustavi şəhərindəki 12 saylı həbsxanada saxlanılır. Tərtər rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı rayon sakini Əliyevin idarə etdiyi VAZ-2109 markalı avtomobil nəzarət qaydasına uyğun olaraq saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan qazetaza verilən məlumatına görə yoxlamalar zamanı sürücünün hərəkətləri şübhə doğurduğundan tibbi müayinədən keçirilib. Müayinənin nəticəsinə əsasən, onun narkotik vasitə olan heroin qəbul etdiyi məlum olub. Əliyev barəsində toplanmış materiallar baxılması üçün adiyyatı üzrə rayon məhkəməsinə göndərilib. Paytaxtın Xətai rayonunda yerləşən 269 nömrəli tam orta məktəbdə 10 müəllim və 20 şagird koronavirusa yoluxub. Qazetaz xəbər verir ki, bu barədə mediaya valideynlər məlumat verib. Bu səbəbdən övladlarının sağlamlığını düşünən valideynlər məktəbin fəaliyyətinin distant təhsil formasında davam etdirilməsi üçün Gigiyena və Epidemiologiya Mərkəzinin rəyini gözləyirlər. Xatırladaq ki, hal-hazırda 9 məktəb və 299 sinif distant təhsilə keçib. Qazetaz xəbər verir ki, bunu Ümumi Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdürü Elnur Əliyev deyib. O qeyd edib ki, hazırda statistika göstərir ki, əvvəlki aylara nisbətən yoluxmada artım müşahidə olunur. Vəziyyət nəzarət altındadır və məktəblərin tamamilə qapadılmasına ehtiyac görülmür deyə o bildirib.
Videonun sonuna geldik. Bu cür videoların devamı için videonu beğenmeyi ve kanala abone olmayı unutmayın.